Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Siz Lamiyə Şirvanova ilə yad xəbərə baxırsınız. Kanal 13-ün müxbiri bugünlərdə Şirvan şəhərində olub. Əslində, indi təqdim edəcəklərimiz yenilik deyil. Regionlarda da yaşayan əhali yolların bərbat vəziyyətdə olmasından əziyyət çəkir. Qış aylarında isə durum daha da dözülməz olur. Əgər nəzərə alsaq ki, yolların abadlaşdırılması, yenilərinin salınması üçün ölkədə hər il milyonlarla vəsait xərclənir və sonda hər il yol infrastrukturuna ayrılan milyonlarla manat nəyə xərclənir? Günü-gündən çiçəklənən Azərbaycan. Yox, daha doğrusu günü-gündən çiçəklənən Bakı. Çünki Bakıdan başqa digər rayon və şəhərlərimiz heç də çiçəklənmir. İlin günün bu vaxtında hələ də bəzi rayon və şəhərlərimizdə yol problemi var. Baxmayaraq ki, hər il yol infrastrukturuna milyonlarla manat pul ayrılır. Bəs o təmir olunmuş yollar hardadır? Şirvan şəhəri də yol təmirindən öz nəsibini almamış şəhərlərimizdəndir desək, yanılmarıq. Şirvanın mərkəzi küçələrindən biri sayılan Xəqani küçəsinin yolları isə su altında qalıb. Sakinlərin sözlərinə görə heç maşınlar da risk edib bu küçələrə girmirlər ki, suda batıb qalarlar. Dəfələrlə icra hakimiyyətinə müraciət etsələr də onların şikayətinə baxan olmayıb. Məmmədov Vahid, burada yaşayanlarınam. Marşır bu liniyinə gəlib gedirdi, gündə rahat gəlib gedirdik. Bir həftədir maşın girmir bura, çünki bura girib çıxa bilmirlər. Burada nə baş verir yəni? Kanalizasiya yoxdur, hamısı su gəlib dolu, maşınlar keçə bilmir. Hamısı girir bura, resurları sınırını, təkərləri bıraxır, başlarına oyun qalmı gəlir, sürücülər də qınamalıdır, gedmirlər. Heç kim girmir, cəmat, uşaq, böyük, məktəbə gedən... Burada yaşayan millətin hamısı səhər-səhər uşaqlı, böyülü piyada gedirlər, çıxırlar, bazara gedirlər. Xidmət göstərə bilmirlər, də yəni? Marşur xidmət göstərə bilmir, yol yoxdur, axı, keçə bilmir. Bura Şirvan şəhəri hansı küçədir? Xaqani küçəsidir bura. Şirvan şəhəri Xaqani küçəsidir, mərkəzlərdən biridir, bəli, bəli, mərkəz küçələrdən biridir. Burada da özəm çox insan yaşayır burada. O, avtobaza deyilən təşkilat var, yəni marşrutları bıraxın. Oran xəbərdar olunub ki, maşınlar gecməyəcək. Sürücülər də xəbər edirlər ki, biz keçə bilmirik buradan, işləməyəcək. Bəlkə də regionlarda iş yerləri olsaydı, insanlar işləyib evinə bir tikə çörək pul aparsaydılar, heç onların sosial yardıma da ehtiyacları qalmazdı. Yəqin ki, Astarada yaşayan 4 qız atası olan Azər Allahverdiyev də acınacaqlı durumunu videoya çəkib bizə göndərməzdi. Astara rayonu Ərcivan qəsəbəsində yaşayan 4 qız atası Allahverdiyev Azər sosial durumunun ağır olmasından şikayətlənir. Böyrək xəstəsi olan Azər işlə bağlı hara müraciət etsə də ona iş verən olmayıb. Deyir ki, kətdə iş yoxdur ki, işləyib bir tikə çörək pul qazanasan. Bir neçə ay sosial yardım alsa da, indi dövlətin az təminatlı ailələrə ayırdığı yardımdan da məhrum olunub. Astaranın Ərcivan kəndindən, kənd sakini. Hazırda Allahverdiyev tərəfindən. Mənim oğlumun 4 körpəsi var, 4 uşağı var. Bu uşaq sosial yardım ala bilmir. Buna bir ay sosial yardım veriblər. Bir aydan sonra bunun sosial yardımını kəsiblər. Sizə qurban olun. Hansı adəti quruma gediriksə bizim sözümüzü qəbul eləmirlər. Bizi qəbul eləmirlər. Bizim sözümüzü dinləmirlər. 4 körpəsi bu necə saxlasın? Belə şəraitdə yaşayırlar. Bu kirayə qalır burada. Bunun pulu, sən işıq pulu, qaz pulu verə bilmir. Pulu yoxdur verməyə. Udun peçə yandırırıq. Uşaqlar xəstədirlər. İki əkiz körpəsi var. Bu uşaqlara yardım edin. Sizə xarş edirlər. Mənim oğlum işlə bilmir. Onun böyrəkləri xəstədir. Heç yerdə də iş yoxdur. Hara müraciət edir, ona iş vermirlər. Necə yaşayır, necə yaşamır, bunu heç kəsdən xəbər yoxdur. Sizdən bir xarşım var. Necə dəfə getmişik idaraya. Bizi qəbul eləmirlər. Bizə sosial yardım vermirlər. Bu uşaqlar qalıblar, deyəsiniz. Bu uşaqlara kömək edin, xarş edirəm sizdən. Bu Allahın verdiyi bəmləri necə öyrəcək? Uşaqlara heç vaxt heç yerdən bir yardım alırlar. Əkizlərə yardım verilməyib. Sizdən bir vətəndaş kimi xahiş edirəm ki, mənim işimə baxasın. 4 uşaq atasıyam, işim yox, gücüm yox, bir ayda çalışmışam, onu da kəsiblər.
Heç yerdə də iş yoxdur, iyi gelmişdik. Bu, hal-hazırda kirayə qalan bu şəraitdə yaşayam. Mən xahiş edirəm. Mən işimə baxasın. Ata və ananın ən həssas nöqtəsi övladlarıdır. Şirməmmədovlar ailəsinin faciəsi də elə bununla bağlıdır. Bir il bundan qabaq ailənin iki oğlu avtomobil qəzasına düşür. Elə ailənin dramı da bundan sonra başlayır. Kanal 13-ə müraciət edən Şirməmmədovlar ailəsinin problemi ilə bağlı müxbirimiz Şirvan şəhərində olub. Ailənin faciəsi il yarım bundan əvvəl baş verib. İki oğlu şəxsi avtomobillərində qəzaya düşüb. Bir oğlu dünyasını dəyişib, digəri isə uzun müddət koma vəziyyətində qalandan sonra ayılıb. 26 yaşlı Cəmil Şirməmmədova sığorta olaraq 1000 manat pul verilib. Amma qəzada dünyasını dəyişən qardaşının 5000 manat sığorta pulunu ala bilmirlər. Ailə çətin vəziyyətdədir. Cəminin müalicəsini davam etdirməyə imkanları yoxdur. Özü təqdim edək. Şirməmmədov Cəmin. Cəmin qardaş, siz bizim kanala müraciət eləmişdiniz. Bu nə ilə bağlı idi müraciətinizin səbəbi? Avar bağlı, avar haqqında. Mən zıddı qardaşım toyda olub. Gəlmişəm, gətməyə. Zəbxan o qədər bəzim varmışıq, çıxmışıq, fayla toqqışmışıq. Qardaşım rəhbədə getdi. Özümdə ağır kəllə beyin travması başda yatdım. 35 gün komada olmuşum. Ondan sonra bəliyəm. Mən əvvəl belə durdum. Sərbəst danışırdın, sərbəst yeriyirdin. Hə, əvvəl, hə. İstintaq nə yerdədir? Yəni, eşitdiyimə görə yəni, bəyək bildirdiniz ki, sizi süründürürlər, yəni bu istintaqa baxmırlar 1-7 ay ərzində. Və burada vəziyyət necədir? Ay, soğum. Düz hara gəldi, hara gəldi, şişəl, gedmişəm. Amma deyirlər ki, zərəvran xəstədir, həkim. Zazı vermir, gəlsin məhkəməyə, amma istintaq gedir. Məhkəmə olsa, məhkəmə mənə qərar verəcək, mən də verəcəm soğurda. Soğurda mənə vəsait verəcək, verməlidir. Başqa etsin. Məhkəmə olubdur heç, yoxsa? Olub. Məhkəmədə bıraxıblar zıravranı, göyə ki, xəstədir. Nəyə xəstədir onu, nə deyirlər, nəyə görə bıraxdılar? Hasan, gedirəm, deyirlər ki, onkoloji xəstədir. Qəza ilə bağlı bir il yarımdır ki, cinayət işi açılsa da istintaq hələ yekunlaşmayıb. Kanal 13-ün müxbiri Şirvan şəhər polis idarəsinin istintaq bölməsinin rəisi Şaiq Məmmədovun münasibətini öyrənmək istəyib. Şaiq müəllim, sizi narahat edirəm, Kanal 13-dən jurnalist Teymur Kərimovdur. Bizə müraciət daxil olubdur, Şirməmmədov, Cəmil. Mən o Şirməmmədova dedim, ekspertizə götürüləcək şey qərar qəbul olacaqdır onun barəsində. Onun barəsində, o təqsirlərdən barəsində ekspertizə verilir. Özü təqdimini qalın. Tarbiyyə dəfə Teyyubə. Bu, Cəmilin anasıdır. Cəmilin anasıyam, bəli. Bu neçə ildir ki, bu Cəmil babu vəziyyətləri, sizə hansı təsirlər edir? 1 il 7 aydır, martın 27-sində balalarım belənçi olub. Mənə təsir eləyir. İndi bu dəqiqə Cəmil yıxılanda yerə mən ağlayıram. Oturub ağlayıram. Allah and olsun. Yəni özünü idarə edə bilmir bir də görsün, yıxılır. Hə, özünü idarə edə bilmir, bir də görsün, dəydiyi yerə. Falçığa batır həyətdə, ya görürsən, başqa yerdə. Mənə çox təsir eləyir. Bu, hansısa bir orqanlara müraciət edəmişsinizmi istintaqın belə gedişi barədə? Hə, baxmırdılar, heç gəlmədilər yaxın. Zakir Qararova yazdırdı. Ramin Yusubova yazdırdı. Bağlı işlər nazirindən, prokuratura. Onlar yenə sağ olsunlar. Onlar bunlara elədi ki, ona bunlar biraz baxdılar ki, çağırdılar məni. Ana, nə istəyirsən? Dedim, belə də mənim uşaqlarım. Biri rəhmətə gedib, belə bir yəsizliydi. Biri kağızda da var, yolda ölçülüb ki, kim kimi var. Həmişə olduğu kimi, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İ
illərlə min əziyyətlə vətənə, millətə xeyirli övlad böyüdəsən, əsgərliyə yola salasan, dönməyinə cəmi 2 ay qalmış itirəsən, yəqin fikirləşirsiniz ki, şəhid olub. Yox, yox, şəhid olsaydı, valideynlərini bu dərəcədə yandırmazdı. Anası Günay Cəbiyeva iddia edir ki, oğlu əsgər Cəbili Rahim zabit Elbrus Həsanov tərəfindən öldürülüb. Cəbili Rahim Elbrus oğlu 2015-ci ilin iyulunda hərbi xidmətə yollanır. Tövsan qəsəbəsinə yerləşən hərbi hissənin təlim-tərbiyə üzrə komandir müavini zabit Elbrus Həsənov ilk gündən əskərlə münasibətini tənzimləyə bilmir və əskəri alçaldaraq təzyiq etməyə başlayır. Həmişə oturub durub uşaq deyirdi ki, Zampalit məni təqqir eləyir, mənə nalayiq sözlər deyir, gedir gəlir məni sirkəliyir, vırır, əsəbləşdirir. Nalayiq, nalayiq sözlər deyir. Üç gün bu xəstələnməmişdən qabaq zəng elədi ki, bezmişəm, ya onu öldürəcəm, ya özümə. Biz də daha evdə nənəsi ilə dedik, zərər yoxdur, 2 ayın qalıb. Ciddimmə, zərər yoxdur, qoy nə eləyir eləsin. Zampalit bu uşağın əsəbləşdirirdi, işləndirirdi, nə bilim, vırırdı. Hansı zabit əskərə nalayiq sözlərlə söz deyir? Hansı zabit deyir ki, asılmısan ipdən, bir də mənim əlimdəsən. Vuracam, düşərsən. Vırdı da, düşdü də. Zabit və əskər arasında olan gərgin münasibətin sonu əskərin ölümü ilə nəticələnir. Əskərin anası iddia edir ki, oğlu zabit tərəfindən vurulur və beyninə qan sızır. Dərhal əskəri mülkü xəstəxanaya, sonra isə hərbi xəstəxanaya aparsalar da onun həyatını xilas edə bilmirlər. Gecə komandir zəng elədi ki, heç demirdi bizə, nariyyatdan çıxıb, gəlib sıraya düzlənməyə, birdən deyir, qışqırıq gəldi ki, uşaq axdı, getdi. Gecə bizə zəng elədi, komandir ki, gəlin, pisdir. Mən də zəng elədim dayısına, biz buradan gedincə dayısı getdi ora. Getdik, biz də getdik, çatdıq, getdik, gec çatmışıq, gec aparıblar. Siftə aparıblar mülkü xəstəxanaya, sonra aparıblar hərbiyə. Hərbidən də aparıblar, nə bilim, hansı xəstəxanaya, nevroloji xəstəxanaya aparıblar. Oradan ora gəzdiriblər, oradan ora. Bunların, mən taxsırkar ancaq zabiti gördüm. Əskər anasının ölkə başçısından və Mehriban xanımdan bir istəyi var. Oğlu Cəbilinin qanı yerdə qalmasın. Və zabit Elbrus Həsanov cəzalandırılsın. Mehriban xanımla, prezidentimizdən xahiş edirəm, əskərin qanını yerdə qoymayın. Bunun qanı yerdə qalsın, neçə belə əskərləri hamısını elə eləyəcəklər. Bizim Azərbaycan zabitləri heç bir əskərə yaxşı baxmır. Yalandan çəkiliş aparırlar, yalandan deyirlər. 2 ay qalmış, niyə buna nəfsə oldu? 14 ayda heç nə olmadı, elə bu 2 ayda oldu. O uşaq da yalandan həkimlərdir, yalan deyirlər, anadan gəlmə deyirlər. Heç nə yox idi o uşaqda. Anadan gəlmə olsaydı, yenə hərbinin günahıdır. Niyə aparmışdılar? Nə tər yoxlamışdılar, onu aparmışdılar? Mən onlara elə uşaq verməmişdim. Xahiş eləyirəm, mənim uşağımın qanı yerdə qalmaz. Böyüyən, inkişaf edən Azərbaycan. Ancaq indi baxacağınız video dediklərimlə təzad yaradır. Laçın rayonundan qaçqın düşmüş vətəndaşlarımız heç bir şəraiti olmayan vaqonlarda yaşayır. Hər il ev növbəsinə yazılan Qasımovlar ailəsi isə xəstə düşmüş canları ilə ümidlə ev alacaqları günü gözləyirlər. Laçın rayonundan məcburi köçkün olan Quliyeva Bənövşə 16 ildir ki, İsmayıllı rayonunun Diyallı kəndində kiçik bir vaqonda yaşayır. Əgər buna yaşamaq demək mümkünsə, nə ayağının altında sağlam döşəməsi, nə də yağışdan, qardan qorumaq üçün tavanı var. Düzü, günü-gündən inkişaf edən ölkəmizdə hələ də insanların vaqonda yaşaması qəribədir. Bənövşə xanım deyir ki, soyuqdan oğlunda böyrək xəstəliyi əmələ gəlib. Mən Quliyeva Bənövşə, Laçın rayonunun məcburi köçkünəm. 16 ildir burada vaqonda yaşayıram. Bax, bu darısqal yer, ay, bala, özümüz görürsünüz. Nə vəziyyətdə, nə
gündə olduğumu görürsünüz. Artıq bir il də odun da ala bilmirik ki, odun da hara müraciət edirik, odun da yoxdur. Qazı yox, sadı yox, qış qapını alıbdır. Üstdən damır, altında görürsünüz də, var, polda çürüyüb tökülür, əyimizi qoyuruq, tökülüb gedir. Valla nə bilim, nə deyimik, gözümüz yaxşı görürsünüz vəziyyəti. Üstdən damır, vagonda, altından da polda tökülür. Yoldaşım 2009-dan rəhmətə gedir, iki uşağına qalmışam. Oğlum da böyrək xəstəsidir. Bir-iki dəfə bir-iki yerə müraciət etmişik, bizə heç baxmayıblar. Müraciətimizə də baxmayıblar. İndi valla vəziyyətim çox pis, pis gündəyəm. Valla o qədər buradan yağışda, suda yaşamışıq, suyun içində, qılçalarım reumatizmidir, reumatizm olubdur. Bir kemitilim var, yarı qonşularda, yarı orada, burada, heç bilmirəm ki, nəyim hardadır. Nə bilim, çox çətin vəziyyətdə yaşayırıq. Bənövşə xanım dəfələrlə İsmayıllı rayonu icra hakimiyyətinə evlə bağlı müraciət etsə də, heç bir nəticə əldə etməyib. Yazdıq, neçə yerə müraciət eləmişik, yuxarılara, neçə adamlara müraciət eləmişik, yerlərə müraciət eləmişik, ancaq bizim heç müraciətimizə, məktubumuza baxan olmayıbdır. İsmayıllıda məcburi köçkünlərə ev tikildi. Ev tikildi, yenə də bizə verilmədi, bizə vermədilər. Elə bu dəfə veriləcək, gələn dəfəyə qaldı, bizə ev verilmədi. Yenə də biz qaldıq bu vəziyyətdə bu gündə. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu şikayətimə baxasız. Çox pis vəziyyətdə, valla çox pis vəziyyətdə. Bax belə, əgər sizin də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın, bəlkə səsiniz eşidildi. Sonda onda deyim ki, videolarda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Ümidlə qalın.